İyulun 17-sində paytaxtın Sabunçu qəsəbəsində 15 günlük körpəsini zibil qutusuna atan ana polis əməkdaşları tərəfindən saxlanılaraq istintaqa təhvil verilib. Təhqiqat onun barəsində istintaq üçün zərur olan materialları toplayaraq rayon polis idarəsinin istintaq şöbəsinə təqdim edib. Onu da qeyd edək ki, Övsən qəsəbəsi sakini 31 yaşlı Qasımova Səbinə Abdulmömin qızı barəsində ilkin ibtidai istintaq araşdırması Sabunçu rayon polis idarəsinin müstəntiqlərinin icraatına verilib. Qadın barəsində cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işinin açılması istisna olunmur. Hatırladaq ki, hadisə Sabunçu qəsəbəsi Tatarski küçəsindəki marketlər şəbəkəsinin yaxınlığında qeydə alınıb. Oradakı zibil yeşiklərindən birinin içərisindən 10-15 günlük körpə parçaya bükülmüş halda aşkar edilib. Körpəni tapan Sabunçu rayon Mənzul Kommunal Təsərrüfatı Birliyinin işçiləri onu polis əməkdaşlarına təhvil veriblər. Əraziyə dərhal təcili tibbi yardım çağırılıb. Körpə həkimlərin iştirakı ilə bir sayılı körpələr evinə aparılıb. Təbibdən verilən məlumata görə körpənin müalicəsi 2 saylı klinik uşaq xəstəxanasının reanimasiya şöbəsində davam etdirilir.